Bütün Qafqazın şeyxi Hacı Allah Şükür Paşazadənin Çexiyanın ən məşhur turizm mərkəzi hesab olunan Karlov Varda bahalı mülkləri üzə çıxıb. Qiyməti milyonlarla ölçülən villaları bloger Tural Sadıqlı aşkar edib. Bloger hətta villanın girişində Allah Şükür Paşazadənin adı əks olunmuş bildirişi çəkərək tamaşaçılara nümayiş etdirib. Qeyd edək ki, son illər bir sıra Azərbaycan məmurları Karlov Varda özünə dəbdəbəli mülklər alıblar. Salam, əziz soydaşlar, sizin azərbaycanlı oliqarxlar, məmurlar və hakim ailə tərəfindən oğurlanmış pullarınızın bir qismini tapmışam. İndi onların hamısını, tapdıqlarımın hamısını sizə çəkib göstərəcəm. Bax, bura Azərbaycanın Şeyxülislamı Allah Şükür Paşazadənin və onun qardaşı Cavanşir Paşazadəyə aid olan böyük kompleksdir. Mənzillər kompleksidir. Karlovy Vary şəhərində. Allah Şükür Paşazadəyə və onun qardaşı Cavanşir Paşazadəyə aid olan bu mənzillər kompleksinin dəqiq ünvanı Libuşina küçəsi 21-20/21-dir. Təxminən 250 metr uzunluğunda olan bu mənzillər kompleksində 100-ə yaxın bahalı mənzillər var. Hamısı da Allah Şükür Paşazadə və Cavanşir Paşazadəyə aid olan mənzillərdir. Karlovy Vary şəhərinin ən dilbər güşəsi, ən çox turist olan hissəsi, turistlərin özlərinə mənzil və villalar tikdirdiyi hissəsidir. Və çox yaxınlığında, fikir verirsinizsə, çox yaxınlığında bura Karlovy Vary-nin, bu şəhərin ən bahalı, ən prestijli və ən çox məşhurların, hətta Hollywood ulduzlarının da gəlib burada istirahət etdiyi, gecələdiyi otel, İmperial oteli. Həmin bu otelin çox-çox 100-200 metrliyində yerləşir bu mənzillər kompleksi. Bildiyiniz kimi Allah Şükür Paşazadə səki Şeyxülislamdır, onun qardaşı Cavanşir Paşazadə isə deputatdır və onların maaşları ilə, aylıq qazancları ilə bu böyüklükdə bir mənzillər kompleksinə sahib olmaq mümkündürmü? Ardını izləyin. Əziz soydaşlar, bu böyüklükdə olan kompleksin əsas giriş hissəsi buradır. Giriş hissəsində yazılan adlardan da görəcəksiniz ki, burada Azərbaycanda yaşayan və buranı aşkaraq burasında beynəlxalq korrupsiyaya qarşı araşdırması jurnalistlər birliyi. Yaxınlaşdırıram. Bu kompleks, kompleksdə iki iqamətgah var, Aynur Company, bir buradadır, yaxınlaşdığını görürsünüz. Və bir də burada Aynur Company. Bu adlarda gizlənmiş Paşazadə bərabərsiniz. Və burada digər, fikir verirsiniz, Aynur Company. Və əsl bomba Allah Şükür Paşazadənin özünə aid olduğunu sübutu, fikir verin. Paşazadə, Allah şükür. Paşazadə, Allah şükür. Fikir verirsiniz. Burada əksəriyyət bina sakinləri ruslardır. Amma Allah şükür Paşazadəyə aid olduğunu gözlərinizdən də gördünüz. Bu kompleks. Bu mənzillər kompleksi. Mənzillər kompleksi. Bu bina Allah Şükür Paşazadəyə aiddir. Və bir daha yaxınlaşdırıram. Allah Şükür Paşazadəni bir daha özünüz çox yaxından görün. Paşazadə Allah Şükür. Bəli. Əlavə şərhə, əlavə sübuta ehtiyac yoxdur, əziz soydaşlarım. Oğurlanan pullarınız, din adından oğurlanan pullarınız, bax, buradadır. Allah Şükür Paşazadə, əlbəttə özü də vurğuluyor ki, mən 30 ildir Şeyxülislaməm, amma vizanın nə olduğunu bilmirəm. Əlbəttə, vizanın nə olduğunu bilsəydi,
dinin, mənəviyyətin nə olduğunu bilsəydi, xalqın pullarını oğurlayıb bu şəhərdə və hələ bizim bilmədiyimiz nə qədər şəhərlər var. Oğurlayıb gəlib burada özlərinə komplekslər, içməzlər, istifadəyə verməzlər. Yəqin ki, Şıxov çimərliyində ki, o villalar kompleksinin də Allah şükür Paşazadəyə ailəsində mənsul olduğunu siz də bilirsiniz. Allah şükür Paşazadə və Paşazadələrdən Karlovu var da hələlik bu qədər.